Salam əziz izləyicilər və fikirli kanalın takipçiləri. Bugün sizlere yine möhtəşəm bir kontentlə yine qarşınızdayam. Bildiyiniz kimi bu aralar çox video paylaşa bilməmişəm əziz izləyicilər. Üzrlü hesablayın, amma dalbadal sizin sevdiyiniz PlayStation videolarını mən çoxaldıram. Bugün sizlere PlayStation 3-ə pulsuz market necə yükləyə bilərik? Bomba kimi bir videoda yine qarşınızdayıq. Bildiyiniz kimi PlayStation 3-də bəzən istədiyimiz oyunları oynaya bilmirik və bəzən oyunları tapa bilmirik. Və bəzən də kompüterdən PlayStation 3-ə oynatmaq çətin ola bilər. Mən sizə bugün bu proqramla PlayStation 3-ümüzə yazdıqda istədiyiniz oyunu bir tıkla necə kompüterinizə, PlayStation 3-ümüzə köçürdə bilərsiniz, onu göstərəcəm. Başdan ona qabaq, xahiş edirəm kanalıma abunə olun və bəyənin ki, maksimum dostlarınıza paylaşın ki, bu videodan hamı faydalana bilsin və kanalımız birlikdə böyüsün. Gördüyünüz kimi önümüzdə Thanos proqramı var. Bu proqramın linkini fikirlaz.com saytında linkini də videonun altına əlavə edəcəm. Siz oradan klik edərək kompüterinizə bunu köçürdə bilərsiniz. Təbii ki, pulsuzdur və biz pulsuz ödənişsiz şəkildə fikirli kanal olaraq xidmət göstəririk. Baxın, gördünüz kimi bu şəkildədir. İndi isə gəlin bunu bizə nələr lazımdır. Yəni PlayStation 3-ümüzə bunu yazmaq üçün hansı sistemlər lazımdır bunu göstərək. Bizə birinci növbədə dostlar bir ədəd flash kart olması yetərlidir. Yəni bu 8 GB da ola bilər. 8 GB-dan yuxarı olsa daha yaxşı olar. Yəni az da ola bilər. Yəni proqramımızın yeri 600 MB falan belə yeri var. Məndə 28 GB flash kart taxıram. Yəni fərqi yoxdur. Sizdə daha az da ola bilər. Bir ədəd flash kartdır və flash kartımı kompüterimə daxil edirəm. İndi isə sizlərə çox çətin deyil, yəni hərfi ilə bunu göstərəcəm. Siz və bunu edərək kompüterinizdə, PlayStation-ınızdə, PlayStation 3-ünüzdə təbii ki, pulsuz oyunlar oynaya biləcəksiniz. Proqramımızı RAR şəklindədir. Bunu papka şəklinə çıxardırıq. Baxın, bu şəkildə. PlayStation-la bağlı bizim bir sürü videomuz var. Təbii ki, siz o videolardan da faydalana bilərsiniz və videonun altında və kartlara əlavə edəcəm. İstər PlayStation 4 olsun, 3 olsun, Hər PlayStation üçün videolarımız var, faydalana bilərsiniz. Baxın, bu şəkildə papkamız oldu və papkamızın içində 2 ədəd fayl var. Biz daxil oluruq flash kartımıza, yəni flash kartımızın içində daxil oluruq. Baxın, bu şəkildə sizdə də boş ola bilər. Burada ehtiyatlı olun, içində sizin önəmli fayllarınız falan varsa bunun kopyasını alın, çünki içindəki hər şeyi siləcəyik. Sol klik edirik, flash kartını göstərdiyi, baxın, gördüyünüz kimi ramkanın üzərinə sol klik edirik və sol klik etdikdə burada format düyməsi var. Məndə kompüter Türkçə olduğu üçün biçimləndirmə düyməsinə basıram. Biçimləndir dedikdə sizdə burada, baxın, böyle bir seçenek gələcək. Burada siz diqqət etməyiniz nədir? FAT32 formatında sizin flash kartınızı format etməlisiniz ki, siz PlayStation 3-ünüz flash kartınızı tanısın. Yoxsa siz əks halda bu proqramı kompüterinizə, PlayStation-ınıza yükləyə bilməyəcəksiniz. Format etdikdən sonra gəlirsiniz papkanın içərisinə, bu iki dənə faylı kopya edirsiniz. Flash kartımızın içinə sizə kopyalayacaq. Kopya edirsiniz və gəlirsiniz flash kartımızın içinə. Daxil oluruq və yapışdırırıq. Yəni bu faylları flash kartımızın içinə yazıb PlayStation 3-ümüzə əlavə edəcək. Bu qədər sadədir. Bu faylar flash kartımıza yazdıqdan sonra keçirik indi PlayStation 3-ümüzə. Baxaq görəm orada nələr baş verir. Dostlar, gəldik keçdik PlayStation 3-ümüzə. İndi isə burada nə etməliyik? Yəni faylımızı yükləmək üçün. Baxın, flash kartım bu şəkildədir. Biraz işıq zəifdir, buna üzr hesablayın. Bu flash kartı PlayStation-ımızın sağ tərəfindəki, fərqi yoxdur, hansını takırsa takın. Buradakı gördüyünüz yerə takırsınız. USB yerini, baxın, gördüyünüz kimi USB yerini əlavə edirəm. Bunu USB yerinə əlavə etdikdə, baxın, belə kompüterinizə HEN olmalıdır. HEN multiman yüklü bir kompüter olmalıdır. Bunu da əlavə HEN multiman necə yüklənir, praşıqqaya necə edilir, bunu da əlavə bir istəklər üzərə video çəkərik. Kanalımızda çəkərik. Baxın, bu şəkildə. Burada siz yoxlayırsınız. Bu tərəfə gəldiniz, baxın, bu da USB, yəni kabeliniz, USB-nizi, yəni flash kartınızı görürsə problem yoxdur. Gəlirsiniz, HEN-ə daxil olursunuz, X-i basırsınız, HEN-ə daxil olursunuz, pultda X-i basanda bu sizdə HEN-ə daxil olur. Biraz gözləyirsiniz, bu bizə nə üçün lazımdır? Yəni, fayllarımızı, yəni oyunlarımızı fərqi yoxdur. Qıraqdan da flash kartı oyunu yazıb burada köçürdə bilərsiniz. X-i basırsınız və HEN-ə daxil olur. Gəlirsiniz, burada Pancake Manager var. Buna bir şey X-i basırsınız və install
özür istəyərək install tezkes files var. Buna bir iki dəfə klik edirsiniz və aşağıda standart papkası var. Standart papkasına girdikdə baxın gördüyünüz kimi 2 ədəd sizdə bizim bayaq flash kartımıza atdığımız faylları görür. İndi isə mən bunu komputerimə X-i basırsız üzərinə yüklənir. Mən komputerini yüklədikdən sonra sizə videonun davamını gətirəcəm dostlar. Videonu izləməyə davam edin ki siz də bu pulsuz oyunlardan faydalana bilərsiniz. İki faildi yüklədikdən sonra dostlar baxın burada fotoğraflar yəni şəkillər olan bölməyə bu şəkildə sizdə proqram gələcək. Tanos version 12. Oradakı göstərdiyim iki faildi yükləyirsiniz və baxın artıq bizim pulsuz marketimiz hazırdır. Oyunlardakı gəlib düşəcək buraya alalım. Mən burada fərqli-fərqli oyunlar köçürmüşəm. İstər Call of Duty olsun, döyüş oyunları olsun. Fərqi yoxdur. İstədiyiniz oyunların hamısı var. Tanos mağazasında bir kere X-i basırsınız. Baxın burada gördüğünüz kimi sizi maraqlandıran şeyler de var. Yani qurcalayı tapa bilirsiniz ama ben esas da burada oyun köçürməyi göstereceğim. İstəsəniz IPTV kim var burada. Baxın burada nə var. Mən buradan köçürdüm çox vaxt oyunları. Burada X-i basırsınız və burada gördüyünüz kimi PlayStation 1, 2 falan oyunlar, demo falan yani istəsəniz mod da yükləyə bilərsiniz. Baxın burada gördüğünüz PC-ni Games, 3 Games. Buna bir kere daxil oluram və bu papkaya girirəm. Baxın burada hərflərinə kimi verib. Yəni siz burada istəsəniz tutaq ki, misal üçün mən C hərfi, C ilə başlayan oyunları sizə listələyir. C hərfə girdikdə Call of Duty çıxır. Baxın gördünüz nə qədər istəsəniz baxın burada oyun var, yəni Call of Duty var. Birini yükləmək istəsəniz üzərinə bir kere X-i basırsınız və yenidən X-i basırsınız. Baxın burada sizdə soruşur ki, bu yazılımı için öncə qurmanız gərəkdir. Yəni oyunu oynamaq için yükləməyiniz gərəkdir. Evet dediğinizdə bu artıq PlayStation-a yüklənəcək. Yəni internetə qoşulu olmalıdır. Qeyd edin ki, PlayStation-ınız internetə qoşulu olmalıdır ki, bunu internet üzərindən sizin PlayStation-a yükləyir. Mən də burada internetə qoşul deyil. Tez bir şəkildə sizə internetə qoşum göstərim. PlayStation 3-ü də bilməyənlər üçün interneti necə qoşmaq lazımdır? Baxın, bu şəkildə ayarlarına daxil olursunuz. Burada internet bağlantısı etkin olmalıdır. Sizdə əgər dövrə düşürsə, burada etkin edirsiniz. Buradan internetə qoşulmaq üçün. Bunu etkin edirsiniz, etkinləşdirirsiniz və internet bağlantısı ayarına daxil olursunuz. Komputerinizdə PlayStation-ınızda internet olmalıdır ki, bu oyunları komputerinizə, PlayStation-ınızda daxil edirsiniz. Burada kolay seçeneğini seçirsiniz. Biraz gözləyirik. Kablosuz bağlantıya daxil olursunuz. Aramaya girirsiniz. Yəni, ətrafındakı Wi-Fi-ları aktaracaq. Sizin PlayStation-ınızı Wi-Fi-ya qoşmaq üçün. Məndə birinci qardaşlar PlayStation olan Wi-Fi adresidir. Buna sağ klik edirsiniz. Buna yes deyirsiniz, WPA2 olana və burada kodunuzu yazırsınız. Mən kodumu tez bir şəkildə burada yazıram. Giriş etdikdən sonra sağ klik edirsiniz və sağ düyməni basdıqda sizi də Wi-Fi-nızı PlayStation-ınıza qoşacaq. Qeyd edim ki, PlayStation 4 haqqında bizim kifayət qədər videolarımız var. Bu yaxınlarda FIFA 22-ni endirimlə PlayStation-ı necə aldıq, onun da videosunu çəkmişik. Kartları onu da əlavə edəcəm, oradan klik edərək baxa bilərsiniz. PlayStation 4-də sıfırdan necə hesab açmaq olar, pulsuz oyunlar necə yükləmək olar, hamısı haqqında video var. Sizdən tək istədiyim kanalıma abunə olmaq və bəyənmək ki, mən daha çox belə inkişaf edim və videolar yükləyim sizlər üçün. Baxın, bu şəkildə internetə qoşduq və yenə Thanos mağazamıza daxil oluruq oyunlarımızı yükləmək üçün. Yəni, bunun içində çox şey var, təkcə oyun da yoxdur. YouTube da yükləyə bilərsiniz, misal üçün Twitch proqramda yükləyə bilərsiniz. Fərqli-fərqli şeylər var. Mən də bir dənəsini sizə yoxlamaq üçün göstərirəm. Tutaq ki, Call of Duty Ghost oyunu yükləmək istəyirsiniz. Yes. Yəni, evet deyirsiniz. Baxın, gördüyünüz kimi yüklənir. Yəni, internetinizin sürətinə bağlı bunun yerinə qədərdirsə, o qədər vaxtı oyunlar köçür. Və oyunlar köçdükdən sonra belə bir ana səhifəyə düşür bu oyunlar. Yəni, qeyd edim ki, yəni, bu multimanın içində falan düşmür. Onun da bir yaxşı cəhəti var ki, belə ana səhifəyə düşür. Mən buradan məsələn oyun köçürmüşəm, baxın. İstər burada Call of Duty olsun, istər
Refresh stili olsun. Bunları asma üstünde tabii ki her defa PlayStation'da astıkta oradan Thanos mağazasına köşürdüğünüz oyunları yeni aktive edirsiniz, sonra oyunlara girişlerdi. Bu da çetin bir şey değil. Bu şekilde. Oyunlar eğer lisensiya istese sizden, siz lisensiya istese onu da wrapped file'larımı atacağım şeylere, videonun arasına, oradan da klik ederek multiman içerisinden əlavə edə bilərsiniz. Onu da ayrı bir videolar gələcək. Dostlar, videomuz bu qədər idi. Xahiş edirəm kanalımıza abunə olun və bəyənin ki, maksimum bəyənin ki, bizdə də sizlər üçün faydalı ola bilək.